Xətai rayonunda zirzəmi tüfeyli həyat tərzi sürənlərin və narkomanların yuvasına çevrilib. Bu isə sakinləri təbii ki, ciddi narahat edir. Axı, niyə binanın zirzəmisində narkotik istifadəçiləri və ya tüfeyli həyat tərzi sürənlər, spirtli içki avcəçiləri yaşamalıdır? Bu necə baş verir? Ən əsası, qarşısı niyə alınmır və ya necə alına bilər? Baxaq. Xətai rayonu Mehmandarov küçəsi 74 ünvanında binanın zirzəmisinin qapısı olmadığından istənilən şəxs rahat şəkildə içəri daxil ola bilir. Sakinlər deyir ki, əksər hallarda tüfeyli həyat tərzini sürən insanların zirzəmidə gecələdiyinin şahidi olublar. Bu azmış kimi bəzi hallarda narkotikdən istifadə məqsədi ilə bəzi şəxslər buranı özlərinə məkan seçirlər. Bu isə sakinlərin yuxusunu ərşə çəkib. Yanğın da ola bilər. Mən eşitmişdim ki, narkomanların da daşı bir araba idi orada. Qapı qoysalar yaxşıdır. Bu jiklər baxır da buna. Yanğın da olar, bomuşlar da olur. Pis vərdişə aləti olanlar da var. Əraziyə cavabdeh olan 99 saylı mənzil kommunal istismar sahəsinin rəisi Tilman İsrafilov bildirdi ki, sakinləri narahat edən məsələdən xəbəri var və yaxın vaxtlarda problem həll olunacaq. Mehmandarov 74 saylı bina və o cümlədən ətrafı olan binalar barədə planlı şəkildə bu yaxınlarda abadlıq quruculuq işləri həyata keçiriləcəkdir və binanın giriş hissələri, o cümlədən padval hissəsində qapılar qoyulacaq. Tilman İsrafilov həmçinin bildirdi ki, həmin zirzəmidə bir neçə qurumun kommunal şəbəkələri yerləşir. Həmin zirzəmiyə qapı qoyulandan sonra açarları həmin əraziyə nəzarət edən şəxslərə veriləcək. Sakinlər də həmin şəxslərin kim olduğunu biləcək. İrşad Bayramoğlu, Rahil Bəhlulzadə, Sənan Bəhrəmli, ATV Xəbər.